Bu gün ərazilərin quldur dəstələrindən təmizlənməsi prosesi gedir. Bizdə olan xabərə görə, hələ ərazimizdə gizlənməyə davam edən müəyyən qruplar mövcuddur. Yeni Sabah az məlumat verir ki, bunu Azərbaycan prezidenti İlham Əliyev oktyobrun 11-də MDB-yə üzv dövlətlərin təhlükəsizlik və xüsusi xidmət orqanları rəhbərləri şurasının 53-cü iclasının iştirakçılarını qəbul edərkən deyib: Azərbaycana qarşı ərazi iddialarına son qoymaqla bağlı Ermənistana edilən çoxsaylı çağırışlar Qərbə reaksiya səbəb olub ki, həm də bununla bağlı sizi məlumatlandırmaq istərdim. 1 il əvvəl, ötən ilin oktyabr ayında Ermənistan və Azərbaycan rəhbərlərinin beynəlxalq tərəfdaşlarla görüşündə bəyanat qəbul edildi. Bu sənədə əsasən hər iki ölkə bir-birinin ərazi bütövlüyünü tanıdıqlarını və ölkələrimizin ərazi bütövlüyünü təsdiqləyən 1991-ci il Almaata bəyanatmasının tərəfdarı olduqlarını elan etdi. Etdilər biz bunu Ermənistan tərəfindən atılan mühüm addım hesab etdik. Azərbaycanın qarşı ərazi iddialarından nəhayət əl çəkəcəyini zənn etdik. Ancaq təəssüf ki, ümidlərimiz doğrulmadı. Azərbaycanın ərazi bütövlüyünü sözdə və kağız üzərində tanıyan Ermənistan rəhbərliyi əməldə hər şeyin əksini edirdi. Təxfirbat hərəkətlərini son qoymaqla bağlı Azərbaycanın etdiyi çoxsaylı çağırışlar təəssüf ki, bütün ciddi ilə qəbul edilmədi. Vəziyyət daha da gərginləşdi. Çünki bu il sentyabrın 2-də Ermənistanın baş naziri Qondarma Dağlıq Qarabağ Respublikasının yaradılmasının ildönümü ilə bağlı təbrik məktubu göndərdi. Bu qırmızı xəttə keçmək demək idi və təbii ki, Azərbaycan buna dözə bilməzdi. Bu bizim ərazimizə qarşı açıq-aşkar iddia irəli sürülməsi idi. Sentyabrın 9-unda Qondarma Dağlıq Qarabağın Qondarma hakimiyyət orqanları seçki keçirdilər, özlərinə yeni başçı seçdilər. Bu isə mövcud reallıqların tam şəkildə inkar edilməsi demək idi və sentyabrın 19-unda Azərbaycan anti-terror tədbirləri keçirmək və öz suverenliyini tam şəkildə bərpa etmək üçün başqa seçim yolu qoymadı. Bir sutkadan da az davam edən tədbirlər nəticəsində Ermənistanın Qarabağdakı ordusu tamamilə tərkislah edildi. 10 15 min nəfərlik çoxmillilik kontingent silahsızlaşdırıldı və ərazimizin üzərində tam nəzarət bərpa edildi. Buna eyni zamanda biz artıq Qarabağın erməni əhalisinin reintegrasiya planını açıq şəkildə dərc etdik. Bu plan internetdə də mövcuddur. Erməni əhalisinə öz evlərində qalmaqla bağlı çağırış edildi. Səbəb isə bizim tədbirlərin hədəfləri dəqiq xarakter daşıyırdı. Mülki infrastruktur, mülki obyektlər və mülki şəxslər zərər çəkmədilər. Artıq dediyim kimi bütün tədbirlər 24 saatdan da az davam etdi. Bu müddət Ermənistanın qanunsuz hərbi birləşmələrinin tam şəkildə demoralizasiyası və məhiyyət itib arilə təslim olması üçün kifayət etdi. Bu gün ərazilərin quldur dəstələrindən təmizlənməsi prosesi gedir. Bizdə olan xəbərlərə görə hələ ərazimizdə gizlənməyə davam edən müəyyən qruplar mövcuddur. Sentyabrın 20-sindən sonra Qarabağda hərbi təxribatlar törədildi. Ərazi kifayət qədər böyükdür, dağlıqdır, meşəlikdir. Buna görə də bizə ərazini quldur birləşmələrindən tamamilə təmizləmək üçün vaxt lazım olacaq. Baş prinsip etibarı ilə məsələnin tarixçəsi bundan ibarətdir. Dövlət başçısı qeyd etdi ki